Mən Mədə Faik Fəsirloğlu, 2003-cü ilə Martin Beşli Çamaq şəhərindən adam olmuşam. Uşaqlıqdan bəri mən idmanla məşğulam və gəldim çıxdım 9-cu sinifə. Mən özümü powerlifting idman növünü görmək istədim. Rüstəm müəllimin təşkilatı ilə gəldim idmana. Mən 9-cu sinifdə Respublika çempionu oldum. 10-cu sinifdə 2 dəfə Respublika çempionu oldum. 11 sinifdə Heydər Əliyev adlı turnirin qalibi oldum. Dünya Avropa çempionu oldum. Balacalar üzrə Avropa çempionunun mütləq çempionu oldum. Dünya çempionatında 3 dəfə dünya rekordunu təzələdim. Mən buradan öz müəllimimə prezident mükafatçı 9 dəfə dünya çempionu, 9 dəfə Avropa çempionu Rüstəm müəllimə təşəkkürümü bildirəm. Powerlifting ağır idman növüdür. Gəncləri və yeniyetmələri bu idman növüdə görmək istəyirəm. Biz Şamaxı İdman Olimpiya Kompleksində məşq edirik. Biz buranın təşəkkürümü bildiririk ki, bizə belə gözəl həlak yaradır. Təşəkkürümü bildirəm hamısına. Şamaxın icra hakimine təşəkkürümü bildirəm. Şamaxı Gənclər və İdman İdarəsinə təşəkkürümü bildirəm. Şamaxı təhsil şöbəsinə təşəkkürümü bildirəm. Mənə dəstək olduğuna görə çox sağ olun, minnətdarımı bildirirəm. Sizin komandanıza təşəkkürümü bildirəm ki, belə cür idmançıları çəkib təqdim edirsiniz, minnətdarımı bildirirəm.